Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kəmran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Ərəstün Orusunudur. Ərəstün bəy, xoş gəlmisiniz studiyamıza. Ərəstün bəylə biz son günlər Azərbaycanda verilən bəyanatlar və ümumiyyətlə Azərbaycanın xarici və daxili iqtisadiyyatı barəsində, daxili siyasəti barəsində danışacaq. Ərəstün bəy, elə mən istəyərdim ki, son dövrlər baş verən proseslərə bir əvvəlcə sizin baxışınızı öyrənək, sonra suallara keçək. Buyurun. Dəvət üçün təşəkkür edirəm. Buyurun, öncə, mənlə gəlir ki, bütün bu hadisələrə bir baxış formalaşdıranda biz haradasa mart ayından, fevral ayının sonundan birəmə gələn bir mərhələni dövrü bir mərhələ kimi götürməliyik. Ona görə ki, fevral sonundan etibarən, mart ayından etibarən Azərbaycanın xarici siyasətində bir qərb yönümlü çalarlar peyda olmağa başladı. Bilirsiniz ki, onacan Azərbaycan hakimiyyətində bir kəskin anti-qərb münasibət var idi və bunun əlamətləri hətta bir qədər dərinə geçək, artıq yanvarda da özünü göstərirdi. Xatirinizdə isə biz sizlə fevral ayında səhv eləmirəm, burada verilişdə idi, ya martın əvvəlində idi. Martın əvvəlində. Siyasi məhbuslarla bağlı danışdıq, dedik ki, o azad olunacaqlar və bunlar hamısı Azərbaycanla Qərb arasında münasibətlərin yeni bir mərhələyə keçməsi mi deyək və yaxud əvvəlki məcrəyə dönməsi mi deyək, belə bir mərhələ idi və bu mərhələ bugün də davam edir. Təbii ki, müəyyən müqavimət var Azərbaycan hakimiyyətinin daxilində, bu da açıq şəkildə özünü göstərir, ümid edirəm bu barədə bir qədər sonra daha ətraflı danışacağıq. Amma hər halda biz bugün bölgədə müəyyən geosiyasi reveranslar görürük. Yəni, Azərbaycan-Rusiya münasibətləri əvvəlki durumda göründüyünə rəğmən artıq əvvəlki durumda deyil. Çünki Azərbaycan qərb və xüsusilə Azərbaycan-ABŞ münasibətlərində dediyim kimi yeni çalarlar meydana çıxmağa başlayıbdır. Və bu da istənilən halda mövcud son illər, ən azı deyək ki, bir son 4-5 ildə oturuşmuş bir konstruksiyanın pozulması və yaxud qismən dəyişməsi deməkdir ki, bu da bütün amillərə, bütün tərəflərə, bütün proseslərə bir mənalı olaraq öz təsirini göstərir. Və nəhayət, həmin bu, dediyim kimi, bu yeni tendensiyalarda aprel ayında baş verən hərbi qarşıdurma Dağlıq Qarabağda Azərbaycanın işğal olunmuş ərazilərində başladığı hərbi əməliyyat və bunun ardınca bir sıra yeni mətləblərin üzə çıxması. Yəni, əslində orada yeni mətləblər də çox deyildi. Bilirsiniz ki, həmin fəaliyyəti Rusiya dayandırdı. Rusiya çox fəal şəkildə müdaxilə elədi. Əvvəlcə Xarici İşlər Naziri səviyyəsində, Baş Nazir səviyyəsində, Müdafiə Naziri və nəhayət Prezident Putin özü prosesə müdaxilə elədi, telefon zənglərindən dayandırdı. Yəni, Rusiya bir daha açıq şəkildə ortaya qoydu ki, bizim illər boyu dediyimiz fikir ki, var Azərbaycan torpaqlarının işğalının arxasında Rusiya dayanıb və o torpaqların işğalının işğalda qalmasının da bugünkü səbəbkarı Rusiyadır. Çünki Ermənistan biz gücünü zətən gördük. Gördük ki, bir neçə gün ərzində Ermənistanda nəinki işğal olunmuş Azərbaycan torpaqlarında, hətta Ermənistan üzrində bir panika başladı, hətta siyasi gəlişmələr başladı, müəyyən siyasi hərəkət başlandı və bu gün də o davam edir. Nəhayət Viyana görüşü və Viyana görüşündə mövqələr bir qədər də müəyyənləşdi. Biz gördük ki, görüş ərəfəsində İlham Əliyev ABŞ dövlət katibi John Kerry ilə görüşdü, amma görüş prosesində Putinin yanında Serj Sarkisyan əyləşmişdi. Və bir məqam, bir müddət keçdikdən sonra isə məlum oldu ki, Azərbaycan yekun sənədə imza atmaqdan imtina eləyibdir. Yəni, ehtimal eləmək olar ki, bu yeni bir atəşkəs öhdəliyi idi. Amma deyək ki, apreldə hərbi əməliyyata başlayıb, öz torpaqlarını işğaldan azad eləməyə cəhd eləmiş Azərbaycanın növbəti belə bir sənədə imza atması absurd olardı. Mən düşünürəm ki, o imza atmamanın da arxasında yəqin ki, həmin o geosiyasi faktorların arasındakı ziddiyyət dayanıb. Yəni, başqa sözlərlə, mən düşünürəm ki, ən yumuşaq halda ABŞ buna göz yumulubdur. Rusiya təbii ki, istəyərdi atəşkəs sənədi imzalansın Azərbaycan tərəfindən də və bilirsiniz ki, bu təşəbbüs Rusiyada dəfələrlə gəlmişdi. Bugünkü mənzərə bundan ibarətdir. Və həmin o
dediyim kimi o dinamika və nəhayət onun pik nöqtəsi olan aprel hərbi qarşıdurması, bundan sonraki hadisələr, bunlar artıq bölgəyə öz təsirini göstəribdir. Və bölgənin demək olar ki, qismən Gürcüstan xaric, bütün ölkələrində daxili duruma da öz təsirini göstərib və göstərməkdədir və hələ göstərəcəkdir. Bugünkü proses budur, bundan ibarətdir. Əsas insanları maraqlandıran sual budur ki, Azərbaycan qərblə yaxınlaşmaqda davam edəcəkmi? Və bu sualın arxası olaraq mən sizdən öyrənmək istəyirdim ki, Rəsul bəy, siz toxundunuz o məsələyə. Azərbaycanla qərbin arasındakı mesajlaşma və yaxınlaşma məsələsinə yanvar ayından başladığını söylədiniz və bugün də biz bunu görürük ki, Azərbaycan müəyyən mesajlar, Azərbaycan prezidenti müəyyən mesajlar verir və eyni zamanda ABŞ prezidenti də Azərbaycanı enerji lideri adlandırır region üçün. Ancaq o birisi tərəfdən hakimiyyətin digər nümayəndələri qərbi tənqid edirlər və belə deyək, kəskin tənqid edirlər. Bu, sizin dediyiniz kimi müqavimətdir, yoxsa balanslaşdırılmış siyasət? Mən düşünürəm ki, bu müqavimətdir, çünki balanslaşdırılmış siyasət artıq tarixə qovuşubdur. Mən düşünmürəm ki, o ümumiyyətlə var idi və hər zaman da elə sizlə də dəfələrlə illər öncə bunu müzakirə eləyəndə də demişdim ki, balanslaşdırılmış xarici siyasət yoxdur. Ən az Azərbaycan miqyasda, Azərbaycan güclə bir dövlət üçün bu qeyri-mümkündür. Bölgədə böyük oyunçular var ki, kimin harada olmasını əslində onlar müəyyənləşdirirlər. Biraz açıq danışaq, səmimi danışaq ki, yəni istər Azərbaycan olsun, istər Gürcüstan, istər Ermənistan, biz gördük ki, hətta bir sıra hallarda Rusiya belə öz xarici siyasətini istədiyi kimi qura bilmir. Nə deyək ki, Suriya məsələsində bu özünü qabarıq göstərdi, Ukrayna məsələsində göstərir. Yəni, dünyada artıq mövcud güclər var və super güc var ki, bütün məsələlər onların arasında anlaşma ilə həll olunur. Bəlkə mən bir qədər açıq və çılpaq ifadə elədim, amma reallıq budur. Və reallıq budursa və ABŞ tərəfindən də Azərbaycana olan maraq, siz də qeyd elədiniz, məsəl üçün Prezident Obamanın məlum ifadəsi və tək o deyil. Tək o deyil. Elə nüvə samiti zamanı orada səsləndirilən fikirlər də, bundan sonraki Qarabağda keçirilən hərbi əməliyyata susqun reaksiyada, faktiki olaraq yaşıl işıq yandırılması deməkdir bu diplomatiyada və beynəlxalq siyasətdə. Bunlar hamısı göstərdi ki, ABŞ Azərbaycanı bölgədə tərəf kimi, tərəfdaş kimi görmək istəyir və bu tamamilə təbiidir. Biz də bunu əvvəllər həmişə demişik. Ona görə ki, Azərbaycan həmin o məlum, bəlkə bu bir qədər yorucu olacaq, bir də deyim bunu. Amma çünki deməliyəm, Şərq-Qərb koridorunun dəhlizinin üzərində dayanan həlledici ölkədir. Burada Şərq-Qərb ilə Şimal-Cənub kəsişir. Düzdür, indi biraz Şimal-Cənub münasibətlərində də ziddiyyətli məqamlar var. Bilirsiniz ki, Rusiya məsələn İrana hücum silahlarını satmaqdan imtina elədi. Yəni, İran tamam çox şaxəli siyasət müstəvisinə, strategiyasına keçibdir və İranın bugünkü xarici siyasət doktrinası həqiqətən çox maraqlıdır. İran çox maraqlı xarici siyasət yürüdür və Rusiya artıq əvvəlki İranı görmədiyindən bir qədər çaşqın vəziyyətdə qalıbdır. Yəni, belə olan halda təbii ki, Azərbaycan bölgənin böyük layihələrinin, nəinki bölgənin, yəni geniş anlamda Avrasiya bölgəsinin, Avrasiya məkanının kəsişmə xətti olan bir nöqtə kimi əlbəttə ABŞ üçün vacibdir və mən əminəm ki, bu münasibətlər davam edəcək. Tərəfdaş ölkə kimi görmək istəyir Azərbaycan, amma Azərbaycan da çox güman ki, ABŞ-ı böyük güc olaraq tərəfdaş ölkə kimi görmək istəyir. Amma nədənsə çəkinir sanki? Rusiyadan çəkinir. İlk növbədə Rusiyadan çəkinir və Rusiyanın təkcə xaricdən Azərbaycana təsirindən deyil, həm də daxildən. Rusiyada, Rusiyanın Azərbaycanda, xüsusilə də hakimiyyət dairələrində kifayət qədər nüfuzlu bir tərəfdaş komandası var. Biz ona 5-ci kolon deyirik. Biz də onlar da bizə 5-ci kolon deyirik. Və artıq biz gördük ki, o bir müddət sakitlikdən sonra, atəşkəsdən sonra növbəti mərhələ başladı. Həmin o 5-ci kolon fəallaşdı. Artıq anti-qərb deyək ki, müəyyən addımların atılması tendensiyaları özünü göstərir. Amma əvvəlki qədər cəsarətli deyil, bunun səbəbləri var. Birincisi, artıq görünür ki, xarici siyasət kursu müəyyənləşibdir. Mən hətta bunu ikinci yerə qoyardım. Birinci isə odur ki, əgər ABŞ deyək ki,
heç bir güllə atmadan və ya bomba partlatmadan artıq Azərbaycanla tərəfdaş münasibətləri qurursa və hətta bu tərəfdaş münasibətləri təhlükəsizlik və müdafiə sahəsində də özünü göstərirsə, yəni o birgə təlimləri götürür və ya Pentagonun Azərbaycana yardımını nəzərdə tuturam. Bu deməkdir ki, bu reallıqla Rusiya da razılaşıbdır. Ya hesablaşıb, ya razılaşıb, ya anlaşıblar. İndi buna müxtəlif ad vermək olar. Belə olan halda təbii ki, həmin o Rusiya pərəst deyək. Komanda, çünki kolon deyəndə küsürlərin deyirlər. O Rusiya pərəst komanda bu mərhələdə artıq o xarici siyasət kursunu dəyişmək haqqında düşünmür. Burada artıq merkantil maraqlar önə çıxır. Bizim axırımız necə olacaq? Bizim öz məqsədləri. Məqsədimiz necə olacaq? Bizim taleyimiz necə olacaq? Məqsəd yox, taley. Artıq öz taleyini düşünür. Məqsəd düşünmək mərhələsindən çıxıb. Ona görə diqqət yetirdisə, çox hörmətli akademikimiz, filosofumuz Ramiz Əmvərovic Mehdiyevin məqaləsində bir Heydər Əliyev kursu məsələsi var idi. Və Heydər Əliyev kursu dedikdə, burada bir çoxları biraz çaşqınlığa düşür ki, yəni ki, bir tərəfdən deyirlər ki, bəs İlham Əliyev Heydər Əliyev kursunun davamçısıdır, digər tərəfdən deyir ki, biz Heydər Əliyev kursuna az qala qayıtmalıyıq. Burada söhbət nədən gedir? Burada söhbət təbii ki, müəyyən deyək ki, tayfa klan münasibətlərindən gedir. Çünki Heydər Əliyev siyasəti bəlli klanlar üzərində qurulmuşdu və indi həmin o tayfa klan münasibətlərində regional təmsilçilik münasibətlərində müəyyən yer dəyişmələr müşahidə olunur. Balansın pozulması deyək buna və yaxud tərəzinin gözünün əyilməsi mi deyək. Təbii ki, Ramiz Mehdiyevin məqaləsindəki həmin o Heydər Əliyev kursunun xüsusi vurgulanması, onun önəmi mənim fikrimcə bununla əlaqəli idi. Təbii, mən yanıla bilərəm. Mən o rangda alim deyiləm, filosof deyiləm. Amma mənim də öz mülahizələrim var. Ola bilər ki, hörmətli filosof tamam başqa şeylər nəzərdə tuturmuş, mən təhrif edirəm. Hər halda öz mülahizələrimi deyirəm. Bir tərəfdə Rusiya, bir tərəfdə ABŞ, yəni qərb münasibətləri və bir tərəfdə də Rusiyanın çox güclü dediyimiz 5-ci kolon hakimiyyətdəki adamları. Azərbaycan bu vəziyyətdən necə çıxmalıdır, necə çıxacaq və yaxud da necə çıxmalıdır? Belə deyək, ortada müəyyən bir anlaşma varsa və mən düşünmürəm ki, anlaşmasız nələrsə həll olunacaqdır. Olunur. Yəni, biz gördük ki, Suriya dairdə son nəticədə bir anlaşma əldə olundu. Biz gördük ki, Ukrayna dairdə bütün sərt o diplomatik sanksiyalar və s. olmasına rəğmən son nəticədə danışıqlar yolundan hansısa bir anlaşmalar əldə olundu ki, bugün bilirsiniz də, məsələn, deyək ki, Rusiyanın orada deyək ki, yaratdığı o terrorçu, diversant dəstələr faktiki olaraq fəaliyyətini dayandırıblar. Niyə görə? Onlar artıq belə bir növ qurbanlıq veriliblər. Çünki Rusiya anlayır ki, o Ukraynada çox dərinə gedə bilməyəcəkdir. Əslində, onun getdiyi dərinlik riskli dərinliyidir. Rusiya təliyə düşdü, Rusiya getdi Suriyaya, Rusiya orada da problemlə üzləşdi. Fikir verin, bugün Suriyada hərbi qarşı durma yenidən kəskinləşibdir. Rusiya bəyanat verməklə kifayətlənir. Məsələn, niyə Rusiya aviasiyasını göndərib yenidən bombalamasın, məsələn, deyək ki, IŞİD adından başqalarını və s. İndi necə istəyirsə, maraqlarına necə uyğundursa. Görün, orada artıq müəyyən anlaşma var ki, Rusiya oradan çəkilməli idi ki, belə çox qısa müddətdə, 1-2 günün ərzində atəşkəs və ardınca da oradan çıxmaq haqqında qərar və qərar da bununla əsaslandırılmışdı ki, artıq missiya başa çatıb, amma bugün görünür ki, missiya başa çatmayıb. Bu missiyanın başa çatması deyil. Amma Rusiya yoxdur bu prosesdə. Yəni, dediyim odur ki, mən düşünmürəm ki, Azərbaycanla, bölgə ilə bağlı burada, belə deyəsə, bir sərt mübarizə gedir. Məncə, mübarizə artıq arxada qalıbdır. Müəyyən anlaşmalar əldə olunub, müəyyən qarşılıqlı təminatlar verilibdir və ona görə də həmin o Rusiya pərəst qrupun bugünkü əsas qayğısı öz taleyidir, öz müqəddəratıdır. Yəni, ola bilər ki, 2018-ci il seçkilər üçün, məsələn, qarşıdan gələn seçkilər üçün ali siyasi hakimiyyətdə, yəni İlham Əliyev deyək və onun yaxın ətrafında başqa planlar var ki, o planlar artıq bunları qani eləmir və onlar özlərini oyundan kənarda hiss edirlər və oyundan kənarda qalmağında bilirsiniz ki, Azərbaycan siyasi sistemi qaydalarına uyğun
bəzən çox sərt formalar olur. Məsələn, Əli İnsanov nümunəsi var, Fərhad Əliyev və nəhayət Eldar Mahmudov, bəli, Rəsul Quliyev və s. Yəni ki, burada həmin o dinç və yaxud da ki, anlaşılmış, qarşılıqlı, təminatlı bir yer dəyişmələr müşahidə olunmur. Və bunun da səbəbləri var, çünki əslində hakimiyyət elitası, hakimiyyət təmsilçiləri, onların hər biri öz-özlüyündə böyük bir oliqarqdır. Azərbaycan hakimiyyətinin içində azı bir 10 nəfər 1 milyarddan yuxarı, sərvəti 1 milyarddan yuxarı dəyərləndirilən oliqarq var ki, heç kəsi bu boyda sərvətlə buraxmırlar ki, o gedib kənarda sakitcə otursun, axı sakitcə oturmayacaqdır. Zəif güc deyirlər yəni. Bəli, zəif güc deyirlər, ona görə də burada deyək ki, həmin o oyundan çıxan və ya oyundan çıxarılan oliqarqlar və yaxud komanda təmsilçiləri təxminən yorulmuş atları xatırladırlar, bilirsiniz, yorulmuş atları güllələyirlər. Bəli. Təxminən belə bir, biraz belə obrazlı müqayisə oldu, amma hər halda onlar neytrallaşdırılır. Biz bunu da dəfələrlə görmüşük. Amma hələ ki danışırlar, hələ ki siyasəti idarə etməyə çalışırlar. Amma burdan belə görünür ki, gələcəkdə problemlər də yarada bilərlər. Mən düşünmürəm problemlər yarana bilər. Əslində, hakimiyyətin daxilindəki Rusiya-pərəst komandanın gücü Rusiyanın onun arxasında dayanmasında olubdur. Rusiya çəkildisə, təbii ki, onlar heç kimdilər belə götürdük. Rusiya çəkilərmi? Mən düşünürəm, çəkildi. Tamamilə çəkildi. Tamam olmasa da yetərincə çəkildi. Ona görə ki, dediyim kimi, ortada müəyyən bir anlaşma varsa, müəyyən bir saziş varsa, bu da onun tərkib hissəsidir. Bəlkə bu bir imitasiyadır, Rüstəm bəy. Çünki Qazaxıstan nümunəsi var qarşımızda. Artıq bilirsiniz ki, Qazaxıstanda ard-arda Qazaxıstan müstəqil siyasəti yeritmək istəyir, Rusiyadan ayrılmaq istəyir, ard-arda, amma daxilində hansısa bir proseslər baş verir, canlanmalar var. Təbii, birincisi Qazaxıstanla Azərbaycanı müqayisə eləmək qeyri-mümkündür, çünki ən azı Qazaxıstanın daxilində kompakt yaşayan Rus mənşəli əhali var ki, o, xüsusən də Rusiyanın həmsərin bölgələrdə, Şimali Qazaxıstanda deyək ki, yaşayır və burada məsələn Ukrayna modelinin tətbiqi mümkündür. Amma Azərbaycana o modelin tətbiqi qeyri-mümkündür. Və Azərbaycanda, bölgədə, Cənubi Qafqazda destabilizasiya Rusiyanın marağında deyil. Ona görə ki, təsəvvür eləyin ki, siz deyək ki, bir neçə barıt çəlləyi toplamışsınız və gəlib onların yanında və yaxud da ki, barıt çəlləklərini topluyursunuz belə, küləyin qarşısını kəsirsiniz və ortada bir tonqal qalayırsınız qızınmaq üçün. Yəni, bugün Cənubi Qafqazı bax, o cür tonqala çevirmək Şimali Qafqazdakı barıt çəlləklərini partlada bilər ki, bu barıt çəlləklərinin dağıdıcı qüvvəsi, zərbə dalğası da artıq düz gedib Moskvaya kimi çıxa bilər. Ona görə burada paralel aparmaq mənim fikrimcə düzgün deyil, ona görə ki, tamam fərqli-fərqli meyarlar var, fərqli-fərqli geosiyasi və siyasi situasiyadır. Bundan başqa da maraq eynidir. Məsələn, deyək ki, həmin ABŞ-ın və yaxud da Qərbin bütövlükdə Qazaxıstana marağına, Azərbaycana marağı siyasi kontekstdə eyni deyil. Qazaxıstana təbii ki, enerji baxımından, enerji əməkdaşlığı baxımından marağı çox böyükdür. Amma siyasi anlamda Azərbaycana maraq ondan böyükdür. Yəni, ən azı, deyək ki, ABŞ xarici siyasətində Qazaxıstanla bağlı və Azərbaycanla bağlı verilən bəyanatları, açıqlamaları, müsahibələri, yanaşmaları götürüb müqayisə eləsək, buna sanlıqla görərik. Halbuki Qazaxıstan Azərbaycanın azı bir 3 dəfə təkcə əhalisinə görə böyük ölkədir. Balanslaşdırılmış siyasət barəsində dediniz ki, iflası uğrayıb, artıq yoxdur bu siyasət. Amma belə deyək, səfərləri ard-ardı qoyduqda və keçirilən görüşləri gördükdə bu siyasətin hələ davam etdiyi fikri yaranır. Misal üçün, ayın 7-si Azərbaycan Prezidenti İlham Əliyev Almaniyaya gedəcək və orada bir sıra görüşləri keçirəcək. Bunun ardınca isə mediada yazılan məlumatlara görə 3 tərəfli görüş gözlənilir. Azərbaycanda səhv etmirəmsə, İran Prezidenti, Rusiya Prezidenti və Azərbaycan Prezidentinin iştirakı ilə. İndi bunları necə anlayaq? Demək, qonşu dövlətlərlə, xüsusilə də böyük dövlətlərlə münasibətləri qoruyub saxlamaq, onları bir qarşılıqlı anlaşma məcrasına yönəltmək tamamilə normal bir davranışdır xarici siyasətdə.
Və nəzərə alsaq ki, elə həm İranın, həm Rusiyanın Azərbaycana kifayət qədər təsiri var. Bəli. Ona görə də İranla Qərblə əməkdaşlıq və Qərbə inteqrasiya bu heç də İrana və ya Rusiyaya arxa çevirmək, bir qədər kobud da çıxsa onlara təpi atmaq demək deyil. Yəni, o münasibətlər qalmalıdır, qonşuluq münasibətləri. Amma müəyyən deyək ki, prioritetlər var ki, xarici siyasətdə o özünü göstərməlidir. Və o başlayır özünü göstərməyə. Hələ göstərmir, amma başlayır. Artıq onun ilkin əlamətləri görünməyə başlayır. Məsələn, bayaq dediyim kimi, Azərbaycanla Pentagon arasındakı hərbi əməkdaşlıq, birgə hərbi təlimlər. Biz əvvəllər də demişdik ki, deyək, NATO dövləti olan Türkiyənin Azərbaycan və Gürcüstanla birlikdə hərbi fəaliyyət, birgə əməkdaşlıq planları, proqramları həyata keçirməsi heç də təsadüfi deyil. Bu, Türkiyənin və Azərbaycanla Gürcüstanın üçlüyün təşəbbüsü deyil. Yəni, ən azı burada NATO ilə razılaşdırılmış bir məqam var ki, olmalıydı. Ancaq prezidentin 27 may çıxışına mən diqqət çəkmək istəyirəm. Orada bir maraqlı məqama da toxundu prezident İlham Əliyev. O bildirdi ki, hədəfdə mənəm və Azərbaycan xalqıdır. Və bir çoxlar bunu belə yazdılar ki, İlham Əliyev bunları deyərkən qərbi nəzərdə tutur. Sizin fikrinizcə? Eyni uğurla demək olar ki, Rusiyanı nəzərdə tutur. Eyni uğurla onu da demək olar. Bir də bilirsiniz, adətən İlham Əliyev qərbi nəzərdə tutanda kifayət qədər açıq danışır. Yəni, ABŞ deməsə də Avropa deyir. Bəli. Avropa deməsə də qərb deyir. Əgər haradasa şifrələrlə, kodlarla danışılırsa, bu Rusiyadır. Çünki Rusiyanın ünvanını Azərbaycan rəsmiləri heç bir zaman bir kəlmə də olsun tənqidlə səsləndirmirlər. Nəinki ittiham. Mən düşünürəm ki, yəni mən də öz fikrimi deyirəm. Bir çoxlar deyir qərbi nəzərdə tutur. Mən isə düşünürəm ki, daha çox Rusiyanı nəzərdə tutur. Maraqlı yanaşmadır. Yeri gəlmişən, Ərəstin bəy, əməkdaşlıq barəsində söhbət gedir və bəzi media orqanlarda bu barədə yazır. Siz deyində deyirsiniz, amma bu əməkdaşlıqda insan haqları və demokratiya məsələsindən yazan yoxdur, yəni bu barədə danışan yoxdur. Bu, arxa plana keçibmi? Düzünü deyək ki, o həmiş arxa planda olur. Doğrusu. Yəni ki, o arxa plana keçməyib. Əslində, üç prioritetdən biri olsa da. Bəli, onu biz deyək ki, o arxa planda qalıb. Görünən olub ki, arxa plandadır. Arxa planda qalıb hələlik. Amma müəyyən deyək ki, cüzi də olsa şartlar da var. Siyasi məhbusların azad edilməsi, müxtəlif adlar. Amma hələ də o problem tam olaraq həll olunmuyor. Problem tam olaraq həll olunmuyor. Hələ də insanlara baskılar var. İnsanlara baskılar var, yeni həbslər var. Deyək ki, adicə Facebook sosial şəbəkəsində yazılarına görə düzdür, əvvəl bundan MTM məşğul olurdu. İndi müəyyən polis idarələrinə çağırılıb, hədələnən, cərimələnən, hətta döyülən adamlar var ki, onlar bunu açıq şəkildə ifadə eləyə bilmirlər. Mənim özümə bir neçə etiraflar olubdur. Mən təklif eləmişəm ki, gəlin ictimailəşdirək. Məsələn, gəlin ictimailəşdirək, görək ki, hansısa bir rayon polis idarəsinin nə ixtiyarı var ki, Facebook yazısına görə insanı çağırır və yaxud gəlib onun evindən aparır. Gəlin bunu ictimailəşdirək, qoy cavab versinlər. Amma görün, insanlar ehtiyat edirlər, insanlar hələ qorxurlar. Və yaxud deyək ki, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsi. Siz bu idarəni çox yaxşı tanıyırsınız. Azadlıq qəzetinin keçmiş, radiosunun keçmiş əməkdaşı kimi. O, ümumiyyətlə, burada məntiq çərçivəsində sığmır ki, məsələn, niyə Meydan TV ilə və yaxud media ilə ümumiyyətlə bu idarə məşğul olur? Ağır cinayətlərə dair işlər üzrə idarə edir. Yox, mütəşəkkil cinayətkarlığa qarşı mübarizə, baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsi, daxili işlər naziri. Əgər burada hansısa bir, deyək ki, maliyyə pozuntusu filan məsələlər varsa, bundan prokurorluq məşğul olmalıdır. Əgər burada hansısa bir xarici kəşfiyyatın fəaliyyət izləri varsa, bundan dövlət təhlükəsizlik xidməti məşğul olmalıdır. Amma istənilən halda bu polisin fəaliyyət məkanı deyil. Yəni, dediyim odur ki, bu var. Və düşünmək lazım deyil ki, bu qısa müddətdə aradan qalxacaq. Azərbaycan hakimiyyətinin təbiəti budur. Azərbaycan hakimiyyəti söz azadlığını, ifadə azadlığını sevmir. Azərbaycan hakimiyyəti hətta təhsili belə sevmir. Bəlkə bunu edənlər də bayaq dediyimiz o müqaviməti yaradanlardır. Ola bilərmi? Ola bilər, amma eyni zamanda istənilən halda bütün bu hallara görə məsuliyyət dövlətin birinci şəxsinin üzərinə düşür. Çünki konstitusiya əl basaraq, Qurana əl basaraq insanların hüquq və azadlıqlarını qoruyacağına o an içindir. Hər bir vətəndaşa görə və məsuliyyət daşıyır. Əgər İlham Əliyev görürsə ki, onun hansısa məmurları, bu və ya digər rangda məmurları bu cür təxribatlar törədirlər,
nəzəri cəhətdən. Deyək ki, hipotetik olaraq bu təxribatlardır, məqsədli təxribatdır. Qərb-Azərbaycan münasibətlərini korlamaq üçün və bilirsiniz, əvvəlki illərdə də bu çox geniş şəkildə həyata keçirilirdi. Onda onu, o təşəbbüsü ortaya qoyanlar cəzalandırılmalıdır. Cəzalandırılmırsa, onda elə mən deyəndim, bu hakimiyyətin təbiətindən irəli gələn bir şeydir. Amma bu da dəyişəcəkdir. Bu artıq qaçılmaz reallıqdır. Dəyişəcək yəni. Yaxın zamanlarda biz bunu görəcəyik. Yaxın zaman anlayışı bir qədər nisbi anlayışdır. Kimsə məsəl üçün deyək ki, 3 ayı yaxın zaman kimi nəzərdən keçirir, kimsə 1 həftəni, kimsə 3 ili. Siyasətdə yaxın zaman dedikdə söhbət yaxın illərdən gedir təbii ki. Və İYUN görüşü barəsində soruşmaq istəyirdim sizdən. Bilirsiniz ki, Viyana görüşünün ardı olaraq bu ay Azərbaycan və Ermənistan prezidentləri və bir daha görüşməlidirlər və bu görüşdən də bir çox nəticələr gözləyənlər var. Heç bir nəticə olmayacaqdır. Artıq Ermənistan açıq şəkildə sabotaja gedir və mən düşünürəm ki, bu Rusiyanın təhriki ilə və yaxud təklifi ilə gedir. O apreldə nəzarətə qaytarılmış 800 hektar torpağın qaytarılması məsələsini irəli sürür Serj Sarkisyan. Deməli, o artıq gündəliyi bax, bu məsələ ilə qarışdırıb, əsas demək, müzakirə olunmalı məsələlərdən yayınmağı planlaşdırır. Və yenə deyirəm ki, onu tək başına eləmir, eləyə də bilməz. Ona görə də orada konstruktiv yanaşma olacağı görünmür. Konstruktiv yanaşma olmayacaqsa, deməli, heç bir uğurdan, heç bir irəliləyişdən də söhbət belə gedə bilməz. Təşəkkürüm bildirəm, Ərəsdin Bey. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız siyasi şərhçi Ərəsdin Orusunu idi. Biz ölkədə və eyni zamanda ölkənin xarici siyasətində baş verən siyasi proseslər barəsində danışırdıq. Aktual verici burada işini yekunlaşdırır. Növbət görüşlərə dək salamat qalın.